şəhid ailələri və müharibə əlilləri mənzil və fərdi ev təminatı üçün uçota alınma dövrü daha 3 il uzadılır və qeyd etdiyim kimi 2022-ci ilə qədər, yəni bu ildə daxil olmaqla itirdiyimiz şəhidlərimizin ailələri də yaralanmış veteranlarımızın özləri də mənzilə ehtiyacı olan qismində uçota alınmaqla mənzillə təmin edilə biləcəklər. Fazil müəllim, ümumi say var ki, misal deyirəm, indi verilən mənzillərin sayı açıqlandı. Nə qədər veriləcək hələ? Deməli, hal-hazırda növbədə həm 1-ci Qarabağ müharibəsi əlilləri, həm vətən müharibəsi əlilləri, həmçinin şəhid ailələrimiz var. Bu proqramın ümumiyyətlə 2025-ci ildə daxil olmaqla icrası, yəni 2026-cı ilə dək tam icrası nəzərdə tutulub. Bu dəqiqə mən rəqəmlərə sadalamaq istəmirəm, çünki rəqəmlər dəyişəndir. Yerli icra hakimiyyəti orqanlarında uçota alınmış şəhid ailələrinin müharibə əlillərinin adlı siyahısı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təqdim edilir. Bu təqdimatdan sonra sənədlər üzərində araşdırma aparıldıqdan sonra təminat həyata keçirilir. Biz hesab edirik ki, mənzilə ehtiyacı olan, mənzil növbəsində olan bütün şəhid ailələrimiz və müharibə əlillərimiz 2026-cı yanvarın 1-ci tarixinə dək bütünlüklə mənzil və fərdi evə təmin olunacaqlar. 2026 sondu, hamının mənzili olacaq deyirsiniz. Bəli.